bu 27 ildə 250 min mən maddi ziyan çəkmişəm. Hələ mənəvi ziyanlarımızı demirəm, o xəstə, mən xəstə. Mirzəbəyovlar ailəsi 27 ildir evləri olmasına baxmayaraq kirayələrdə yaşamağa məcbur olub. Ailə başçısı Fevral Mirzəbəyov 5 ildir ki, yataq xəstəsidir. O iddia edir ki, evi 1993-cü ildən Şuşa şəhərində məcbur köçkün düşmüş Hüseynov Gündüz Bəhramoğlu tərəfindən zəbt olunub. Mirzəbəyovlar ailəsinin 2011-ci ildən evlərinə köçürülməsi ilə bağlı Ali Məhkəmənin qərarı olmasına baxmayaraq qərarlar icra olunmur. Bizim evimizi 1993-cü ildə zəbt ediblər. Əvvəldə danışım, yoldaşım 1975-ci ildən Xəzər dənizdə hərbi gəmilərdə işləyib. Ya onu yaxşı qulluq elədiyinə görə, yaxşı işlədiyinə görə bizə bir neçə illərdən sonra, növbəyə durandan sonra bizə ev verdilər, Yeni Yesamaldan 3 otaqlı. O evi də Şuşa qaçqınları 1993-cü ildə gəldi, qapını gecə ilə sındırdılar, girdilər evə, zəbt elədi evimizi. Ondan sonra 10 dəfələr, 100 dəfələrlə mən şikayət eləmişəm. Əli Həsənovun qəbulunda olmuşam, Qaçqın Qumda, Ədliyyə Nazirliyində, İcra Baş İdarəsində dəfələrlə mən müraciət eləmişəm onlara. Ancaq xeyri olmayıb da bir nəticə əldə eləyə bilmədik. Məhkəmənin də qərarı var əlimdə, ona da laqeyd münasibətdə, düzələr, çıxardacaq, hamı köçəcək evlərinə, daha 27 ildir, heç köçmək zad yoxdur, oturmuşuq. Vəziyyət də budur, bu indi insult paraliş keçirdi ikisinin bir yerdə, 50 ildir, koleskada oturur, çətin vəziyyətdə, ağır vəziyyətdir. 92-ci ildə almışam evi, o vaxtdan deyə belə. İndi də 5-6 ildir ünsü olmuşam, heç nə bilmirəm. Nə qədər bir şikayət edə bilirəm, nə gəzə bilirəm, heç nə baxan var, nə bir şey deyəm. Heç kim baxmır. Özəlləşdirilmiş evdir, özəl evdir. Bunun axırı olmalıdır ya, yox. Buna vəli olmalıdır, axırı olmalıdır, bu vəli getməz. 30 ildə, 27 ildir, səhv eləmirəmsə. İndi bəli-bəli işlər, mən neyim? Kimə deyim? Heç kişinə, bilmirəm kimə deyim, su da vermişik, su deyir, yaxud bizim xeyrimiz yazırlar, qərarlar, kim baxacaq, neyin eləməliyik biz? Biri desin ki, bu işi eləyik, biz də onu eləyik. Bunun axırı olmalıdır ya, yox. Bunu bizim konstitusiya... Desin ki, 5 ildən sonra, 10 ildən sonra çağırır ki, bunun axırı yoxdur, nə olacaq ya, yox, olmalıdır axırı, belə getməz. Dövlət var, hökumət var, bu elə işlərə baxmalıdır. Yəni, baxırlar bu elə işlərə. Bizim konstitusiyalı qanunlarımız var. Vallahi mən də o qanunlar, mənim də hüququm var da, qanun insan kimi yaşayayım, konstitusiyamız var. İnsan kimi yaşayaq biz nə qədər əziyyət çəkməliyik. Bu 27 ildə 250 min mən maddi ziyan çəkmişəm. Hələ mənəvi ziyanlarımızı demirəm, o xəstə, mən xəstə. Kimə deyəsən bu şey? Deyənlərdir ki, hələ başdan sonra da düzələcək, yaxşı olacaq, oxtardı getdi. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfinə mövqeyini işıqlandırmağa hazırıq.